Hər vaxtınız xeyirli olsun dəyərli müştərilərimiz. Yeni ilin yeni günündə hamınızı salamlayıram. Bayramınızı təbrik eləyirəm. Sizin üçün gözəl bir variant tapmışam. Deməli Vişnovka 2-də, Maçlar qəsəbəsi Vişnovka 2-də 4 sot kupçalı yaşayış təyinatlı torpaq sahəsi satışa çıxıb. Qiyməti çox münasib. Qiyməti cəmi 23 min manata. Bir tərəfinin hasarı var, üç tərəfinin hasarı yoxdur. Zəhmət olmasa həyəti təqdim eləyim müştərilərimizə. Ümumi 4 sotdur, 12 metr enidir, 37 metr hardasa uzunluğudur. Sənəd kupça çıxarış, yaşayış təyinatlı, ucuz qiymətə. Əsas yoldan 1500-1700 metr məsafəsi var. 187 nömrəli məktəbin arxa küçəsi. Bu fürsəti əldən verməyin. Gəlin, alın. Siz də öz daşınmaz əmlakınızı satmaq və yaxud büdcənizə uyğun əmlak almaq istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrələri səhifədə qeyd olunub. Sağ olun, sağlıqla qalın.